Prezident İlham Əliyev və birinci xanım Mehrəban Əliyeva Üzeyir Hacıbəylinin Şuşa şəhərindəki ev-muzeyində aparılacaq işlərlə tanış oldular. Görkəmli bəstəkar, peşəkar musiqi sənətimizin və milli operamızın banisi Üzeyir Hacıbəylinin ev-muzeyi Şuşa şəhərində Ermənistanın işğalına dəfə fəaliyyət göstərib. Erməni işğalçı qüvvələrinin vəhşiliyi nəticəsində muzeydəki dahi bəstəkarın həyat və yaradıcılığı ilə bağlı 1700 eksponatdan yalnız 100-ə yaxını salamat qalıb qalanı məhv edilib. Hazırda Heydər Əliyev fondu tərəfindən ev muzeyində aparılacaq işlər üzrə layihə hazırlanıb. Ev muzeyində həyata keçiriləcək işlərdən sonra burada 1992-ci ildə muzeyin Bakıya təxliyə edilmiş eksponatlarının yerləşdirilməsi nəzərdə tutulur. Bunlar Üzeyir Hacıbəylinin fotoşəkilləri, məktubları, əsərlərin partituraları və şəxsi əşyaları olacaq.